Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Çinli TikTok blogeri Lo Xiaomao Masi canlı yayımda pestisid içərək intihar edib. Bir az xəbər verir ki, 25 yaşlı fenomen dərhal xəstəxanaya aparılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Blogerin uzun müddətdir depresiyadan əziyyət çəkdiyi üçün bu adımı atdığı bildirilib. Fenomeninin ölümündən ardından daha bir hadisə yaşanıb. Belə ki, Lo Xiaomao'nun külliyyəs evinin işçisi tərəfindən oğurlanıb. Onun külləri başqalarına satdığı iddia olunub. Oğurluqda əlaqəsi olan 3 nəfər polis tərəfindən saxlanılıb. Nə olub, niyə özünüzü öldürürsünüz, can amənətdir, müğayət olun, Allah qorusun, amin, amin, amin.